Sentyabrın 15-i Bakının işğalçı erməni-bolşevik birləşmələrindən azad olunduğu gündür. 101 il əvvəl 1918-ci il sentyabrın 15-də Azərbaycan və Türk əskərləri Bakını bolşevik daşnak işğalından azad edərək Azərbaycan dövlətinin tarixinə şərəfli gün yazıblar. Bu münasibətlə Qobustan rayonu ərazisindəki Türk şəhidliyi ziyarət olunub. Ziyarətdə Türkiyənin Azərbaycandakı səfiri Erkan Özural, Müdafiə Nazirliyinin rəhbər şəxsləri, eləcə də ictimaiyyət nümayəndələri iştirak edib. Azerbaycan-Türkiye münasebetlerinde o tarihin çok büyük bir manası var. O bizim tarihimizin bir dönüm noktası. Biz her zaman iki devlet bir millet olduk, her zaman kardeş olduk, her zaman birbirimizle olduk. Ama 15 Sentyabr 1918'de gösterdik ki birimiz ölecek bile olsak öbür kardeşimizin yardımına koşacağız. Biz her zaman bir yerdeyiz, her zaman birbirimize sahip çıkacağız. Nasıl ki bugün Türkiye, Azerbaycan'a Karabağ probleminde eline gelen her türlü desteği vermekte. O tarihte de bu yaşananlar bizim birbirimize ne kadar yakın olduğumuzu, ne kadar bir arada olduğumuzu göstermiştir. Bu iki bayrak her zaman bir aradadır, her zaman bir yerdedir. Ve artık bunu bütün dünya biliyor. Bütün dünya öğrendi ki Türkiye ile Azerbaycan birbirine kaynaşmış, kenetlenmiş, ayrılmaz bir bütündür. Qeyd edək ki, Bakının işğaldan azad edilməsi ilə Azərbaycanda ermənilərin və bolşeviklərin Bakı və ətraf rayonlarda azğınlığına son qoyulub, Bakının erməni-bolşevik işğalından azad edilməsi 20-ci əsr Azərbaycan tarixinin şərəfli səhifələrindən biridir. 1918-ci ilin mayında Azərbaycanın müstəqilliyinin elan olunmasına baxmayaraq, ölkə ərazisinin bir hissəsi Bakı və ətraf rayonlar erməni-bolşevik işğal altında idi. Sentyabrın 15-də Qafqaz İslam Ordusu və Azərbaycan Korpusu Bakını işğalçılardan azad etdi. Bu tarixi hadisədən sonra Azərbaycan Xalq Cumhuriyyəti Hökumətinin paytaxtı Gəncədən Bakıya köçürüldü. Osmanlı qoşunları bu döyüşlərdə 1130 şəhid verdi.